Hər kəsə salam, əziz izləyicilər. İlk növbədə hər birinizə təşəkkür edirəm. Mənə xoş sözlər yazanlar, bir çoxlarınıza cavab verə bilməmişəm. Yəni, mənim telefonuma yazan insanlar, bəziləri sosial şəbəkədə. Mənim tanımadığım, amma məni görən insanlar, yəni hər birinizə minnətdaram. Var olun, Tanrı sizi qorusun xətabələrdən. Qəzadır da, qəza baş verir. Hər kəsin başına gələ bilər. Kim istəyər ki, qəza baş versin? Amma olur. Olur, heç kəs ondan sığortalanmayıb. Kimsə yazıb ki, Aytən Səfərova rəhmətə gedib, yox, rəhmətə getməmişəm, gördüyünüz kimi, şükür Allah, sağ salamatam, amma düşdüyüm qəzada rəhmətə gedən Ayxan məkanı cənnət olsun. Zaten cənnətdir. Allah anası Rəhiməyə, atası Sabitə də səbir versin, altına, qardaşına, onların timsalında artıq bir dost ailə biz qazandıq. Əziz izləyicilər, bir çoxları yazdılar ki, Aytən Səfərova məşhurdur deyə təfsir ondadır, qadrları ört-bastır eləyir, bu iş sakit olacaq, yox, bu sakitliyindən artıq mənim də xoşum gəlmir. Mən qadrları özümdə deməli, görmüşəm və mənim orada günahım yoxdur. Mən ilk günlərdən, ilk saatlardan, ailə üzvlərimə, yaxınlarıma necə demişəmsə, qadrlarda bir daha mən gözümlə gördüm ki, nə var elədir. Mən Sərtizdən, sahirli 7 radələrində gedirəm işə, balalarıma çörək dalınca necə deyirlər, yəni validənə üçün səhər işə gedir. Yaxınlaşıram svetofora, 16 ildən çox gedib gəldiyim yoldur. Svetoforun işıqlarının saniyəsinə qədər belə bildiyim, əzbərlədiyim bir yoldur. Sürət aydındır ki, svetofora yaxınlaşanda hər kəs sürətini azaldır və svetofora daxil olanda, nitral xəttdə, yaşıl işıq yanıb sönəndə, sürətim 60-65, 60-65 ha dostlar, o sürətlə mən daxil oluram neytrala və qabağıma da bir dənə cüp gəlir, nə gəlir, dönür, dönmək, sürətlə dönmək hələ bir tərəfə, hətta qazı basır, təsəvvür edin, dönür, siz görmüşsünüz də, ən azı o balaca biraz kadrlar gəlmişdir, gəlib deməli, düz get əmr edən xəttdən dönməsiz sola, bu bir, qırmızı da dönməsi bu iki, hələ dönmüsən, məni görürsən, sən tormuzu ver, mən sənin qabağından keçim, uzaq başı sənin qabağımı, nə bilim, bamperdir, nədir, onu aparacam və salam və burada toxuşma və s. yəni cüzü ola bilər. Amma nə olur burada? Qazla verəsən, qazı daha da çox verəsən, girəsən düz maşının altına.